Görmüsən ki məni yatmışam, ömrü boyu sən öldürüb çatmışam. Vaxt olub Orxanı Pərvizə qatmışam, Pərvizi Orxanın yerinə qoymuşsunuz, Pərvizi Orxanın yerinə Siz Pərvizdən axı nə gözləyirsiniz? Qoca kişidir o bir izləyirsiniz. Ara çatırsınız elə Pərviz deyirsiniz. Özünüzü Türkanın yerinə qoymusunuz. Özünüzü Türkanın yerinə qoymusunuz. Dəyərli izləyicilər, bildiyiniz kimi Hüreyə balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə elətdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.